İran, Azərbaycan və Türk dünyasının torpağıdır, tarixi torpağıdır. Adın dəyişib, hakimiyyətin dəyişib, dilin dəyişməklə deyil axı. Tarixi danmaq olmaz axı. İran Qacarındır, İran Əfşarındır, İran Səfəvinindir, İran Səlcuqundur, İran bizik, Atabəylərindir, Dənizlərin. İran bizik. İran Azərbaycan torpağıdır. Kimin xoşu gəlir, gəlmir, özü bilər. Tarixi danmaq istəyirsənsə, get dan. Amma fakt budur ki, 1925-ci ildən bu tərəfə, düz 100 ildir, İran Pəhləvilər tərəfindən işğal olunub. Niyə deyirəm işğal olunub? Həm İran işğal olunub, həm də Azərbaycanlar soyqırım olunublar da. Bu son 100 ildə 2 dəfə ən azı Pəhləvi Azərbaycanları qırıb. Bir, hakimiyyəti ələ keçirən illərdə, bir dəfə Pişəvəri dönəmində, hələ o birlər demirəm, Xiyabani demirəm, Səqətül İslamı demirəm. Siz nə qədər Azərbaycanlar qırıblar? Amma kütləvi şəkildə 2-3 dəfə Azərbaycanlıları qırıb dağıdıblar, məhv ediblər. Üstəlik Pişəvəri dönəmində də bizim milli hökumətimizi yıxıb, işğal edib, soyqırım törədiblər Azərbaycan. O Pəhləvi necə İrana gələ bilər ki? Heç bir gəlməyi 1% də mümkün deyil. O zaman gələ bilər ki, İran parçalansın, geçsin farslara olsun, şah. O Azərbaycan şah ola bilməz. Azərbaycan xalqının bir dövləti var. Bir manifesti, bir keçmişi, bir gələcəyi, bir bayrağı. Bizim milləti heç kim heç yerə bölə bilməz. Türk dünyasının sahibi var, qardaş. Azərbaycan xalqının sahibi var.